BMW 2024-cü il 330. Maşın super vəziyyətdədir. Heç bir dənə də problemi yoxdur. Bu maşının VIN kodu vurub yoxlaya bilərsiniz. Bu maşın 2 motor 330 2024-cü il 2 mildə cəmi yol gedib. Maşında heç bir dənə də problem yoxdur. Maşının salonu çox gözəl, çox super vəziyyətdədir. Heç bir problem yoxdur. Tərtəmiz maşındır. Bu maşının arxa hissəsi. Gördüyünüz kimi maşında heç bir problem yoxdur. Maşın necə lazımdırsa, lükuna, head-up displeyinə qədər var. Maşın qiyməti 35 min dollardır dostlar. İstəyən olsa bizlə əlaqə saxlasın. Profildə nömrəmiz var, xidmətinizdə.